Salam dostlar, axşamınız xeyir olsun. Bugün 46-cı dərsə gəlib çatmışıq. İnsan tarixin axarında silsilə mühazirələrdən. Ötən il, yəni 2020-ci ilin sentyabrın 6-sında bu silsilə dərslərə başladıq. Və bu bir ildə bayaq dediyim kimi 46-cı dərsə gəlib çatmışıq. 44 günlük zəfər müharibəmiz oldu bu müddət ərzində. Şəhidlər verdik, qazilərimiz oldu, yaralılarımız oldu. Allaha onlardan şəfa diləyirik, şəhidlərimizə rəhmət diləyirik. Bu yol, yəni insan tarixin axarında silsilə mühazirələr konkret bir məqsədi güdür. Bu nədir? Dəfələrlə demişəm, biz şərq və qərb ideologiya tarixini, fəlsəfə və siyasi baxış, ictimai baxış tarixini ötəri də olsa nəzərdən keçirmək istəyirik. Biz bilmək istəyirik, ümumiyyətlə, dünyada nə baş verib, daha geniş maştabda, bir qədər dərindən öyrənmək istəyirik. Hər sanki ötəridir bu dərslərimiz. Yəni, biz məcburuq vaxta görə ümumi, amma dəqiq danışaq. Yəni, ümumi danışmaq həmişə qeyri-dəqiq danışmaq deyil. Bəzən insan ümumi danışır, külliyyatı deyir, amma dəqiq məsələlərə işarə edir, fundamental məsələləri deyir. Mən o cür etmək istəyirəm, ümidvaram ki, buna müvəffəq olmuşam. Bu yol davam edəcək. Biz qədim şumerlərdən başladıq, indi orta əsrlər tarixinə çatmışıq. Orta əsrlər tarixində təbii ki, qərb tarixindən əlavə İslam dünyasının fəlsəfəsi, ideologiyası və siyasi baxışı da bura əlavə olunur. Ona görə biz bu iki bəhsi paralel aparmaq qərarına gəlmişik. İndi daxil olmuşuq orta əsrlər müsəlman ideologiyasına və burada İslamın özü Həzrət Əli, Farabi, Nizami Gəncəvi, İbn Sina və indi daha bir böyük mütəfəkkir haqqında danışmaq istəyirik. Bunu da əlavə edim ki, son 6 ayda, yəni insan tarixinin axarında ümumi mühazirələrimizə başladıqdan 6 ay sonra biz Fəlsəfə və Sosiologiya Akademiyasında 4 dənə sahədə akademik dərslərə də başladıq. Bu dərslər qeydiyyatladı. Yalnız qeydiyyata düşən şəxslər bu dərslərdə iştirak edə bilir. Biz Azərbaycanda 4 dənə sahədə akademik təhsil vermək qərarına gəlmişik. Dərsliklərimiz, mənbələrimizin hamısı Amerikanın və Avropanın aparıcı universitetlərinin tezisləri və materialları əsasında tərtib edilir və təqdim olunur. Bu 6 ay müddətində 130-dan çox şəxs, ziyalı dostlarımız bu dərslərdə iştirak edib. İştirakçıların mütləq əksəriyyəti ali təhsilli insanlardır. Onlardan bəzisi mənim hətta həmkarlarımdır. Universitetdə, müxtəlif universitetlərdə də dərs deyirlər. Bu 4 dənə sahə psixologiya, sosiologiya, politologiya və fəlsəfədir. Biz fəlsəfə, politologiya və fəlsəfə, sosiologiya və psixologiya dərslərinə aid fənlər keçmişik bu 6 ayda, sentyabrın 15-dən inşallah politologiya dərsi də bura əlavə edilir. Politologiya 1, yəni birinci level, birinci mərhələ daha doğrusu. Politologiya 2, 3, 4, bunlar növbəti mərhələlərdə gələcək. Mən sizin hamınızdan dəvət edirəm, bu dərslərdə də fəal iştirak edəsiniz. Çünki bu dərslər Azərbaycanda ilk dəfədir təqdim edilir. Bu mənbələr Azərbaycan ali təhsil məkanında
mənim qənaətimə görə ilk dəfədir dəyərli dostlara təqdim edilir. Ümidvaram ki, siz də bu fürsəti dəyərləndirəcəksiniz. Bugün daha bir böyük və nəhəng müsəlman mütəfəkkiri və siyasi filosofu, ilahiyyatçı filosofu haqqında danışmaq istəyirəm. Bu, Nəsrəddin Tusidir. Nəsrəddin Tusi ensiklopedik alimdir. Astronomiyada, ilahiyyatda, fəlsəfədə, siyasi nəzəriyyədə baxışları var. Geniş mütəfəkkirdir. Keşməkeşli həyatı olub. 1201-1274-cü illərdə yaşayıb. Mən yazıram bura, Tusi, Nəsrəddin Tusi, 1201-1274-cü illər. Nişabur şəhərində, İranın Nişabur şəhərində Xarəzmşahların dövləti ərazisində olub. Xarəzmşahlar dövləti nədir? Səlcuqlər dövlətinin vaxtında Səlcuq dövlətinin bir ərazisində yerləşirdi. Sonralar Səlcuqlar zəifləyəndən sonra Xarəzmşahlar özləri müstəqil bir dövlət kimi özlərini təqdim etdilər. Xarəzmşahların dövlətində yaşayır. Əvvəlcə Nəsrəddin Tusi, Monqollar 1219-cu ildə Xarəzmşahlara hücum edir və 10 il sonra onları tam məğlub edirlər. Deməli, 1219-cu ildə Monqolların hücumu başlayır həmin ərazilərə. Təxminən 10 ildən sonra Xarəzmşahlar tamamilə məğlub olur və Tusi bu vaxt yerini dəyişir, məkanını dəyişir, İsmaililər dövlətinə sığınır. İsmaililər dövləti də Qəzvinin Ələmut qalaları, əsas qərargahları oradaydı, amma böyük bir ərazini əhatə edirdilər. Onların dövlətinə sığınır və Xorasanın cənubunda Qəhistan əyalətində məskunlaşır Tusi. Buranın valisi, yəni Qəhistan əyalətinin valisi Nasirəddinə ithafən Əxlaq Nasiri əsərini yazır. İndi biz bu əsər haqqında danışacağıq. 1251-ci ildə Çingiz xanın nəvəsi Hulaku xan İsmaililər dövlətini məğlub edir. Hansı ki, Tusi həmin dövlətin nəzdində yazıb yaradırdı. Lakin onun yazdıqlarından da və həyat tarixindən də belə məlum olur ki, o 12 imamlı şiə olduğu üçün İsmaililər dövlətinin nəzdində o qədər də rahat nəfəs ala bilmirdi, təzyiqə məruz qalırdı. 1251-də Çingiz xanın nəvəsi Hulaku İsmaililər dövlətini məğlub edir və Tusi Hulakunun vəziri təyin edilir. 1251-1251, yəni Tusinin həmin vaxt 50 yaşı vardı. Bu Hulakunun, Hulaku xanın vəziri təyin edilir. Sonra da yazırlar ki, Hulakular Bağdada hücum etdilər, Əbbasi dövlətini məğlub etdilər. Həmin hücumda Tusinin də məşvərətləri, məsləhətləri vardı Hulaku xana. Nəsrəddin Tusi bayaq dediyim kimi ensiklopedik şəxsiyyətdir və onun məsləhəti və təklifi ilə Təbrizin Marağa şəhərində bir rəsədxana tikilir o vaxt. Hulaku xan bunu tikdirir. Böyük maliyyə vəsaiti hesabına Tusinin təklifi ilə və Tusi ora təbii ki rəhbər təyin edilir. Və gəlirik Nəsrəddin Tusinin Əxlaq Nasir əsərinə. Nəsrəddin Tusi həm də ilahiyyatçıdır, kəlamçıdır. Kəlamçı, yəni
dinin, İslam dininin əsaslarını müdafiə edən ilahiyyatçı, buna deyirlər mütəkəllim, kəlamçı, dərindən İslam'a inanır, müsəlmandır, ilahiyyatçıdır, müdafiəçidir, təcridul etiqad əsərini yazıb, etiqadın, yəni inancın saflaşdırılması əsərini yazıb, İbn Sina'nın Əl-İşarat və Tənbihat əsərinə şərh yazıb, çox zəngin bir şəxsiyyətdir. Məhz ona görə də hakimlər, o cümlədən İsmaili dövlətində də, Xarəzm şahlarda da və Monqollarda da hər üçündə hakimlər ona diqqət ayırırdılar, şəxsiyyətini dəyərləndirirdilər bu alimin. Amma indi biz Əxlaq Nasiri əsərindən müəyyən məqamlara işarə edəcəyik. Əxlaq Nasiri əsəri Nəsrəddin Tusinin siyasi fəlsəfəsidir. Siyasi nəzəriyyələrini orada deyib. Baxın, əvvəl də demişəm, Aristoteldə, Platonda, dostlar, qədim fəlsəfədə, düşüncədə Platondan Aristoteldən başlayırdı bu ənənə. Mütəfəkkirlər elmlərin təsnifatını verirdilər. Elmlər neçə hissəyə bölünür? Sanki yox, ümumiyyətlə belə idi. Platon və Aristoteldə bu ənənə qoyulmuşdu. Filosof, mütəfəkkir bütün elm sahələrini bilməlidir. Bu ənənə İslam dünyasında da davam etdi. Yəni, 8-ci, 9-cu əsrlərdən başlayaraq tərcümə hərəkatı ki, başladı İslam dünyasında, İraqda, Bağdatda, Əbbasi xəlifələri tərəfindən biz bu barədə ötən dərslərimizdə danışmışıq. Tədricə müsəlman dünyasında da filosoflar formalaşdı. O cümlədən böyük nəhəng filosof Farabi, İbn Sina, Nizami Gəncəv haqqında da danışdıq. İndi Tusi. Bunlarda da bir növ belə bir ensiklopedik baxış vardı. Yəni, mütəfəkkirsənsə, həm astronomiyanı bilməlisən, həm ilahiyyatı, Quranı, hədisi, ictimai məsələləri, əxlaqı, siyasəti, hamısını. Bu ənənə qədim Yunan dövründə başlamışdı, bizdə də davam etdi. İndi, Tusi də elmlərə bir təsnifat verir Əxlaq Nasir əsərinin. Əvvəlində Əxlaq Nasir əsəri fars dilində yazılıb, biraz qəliz farsçadır, amma dili çox qəlizdir, məndə var, orijinalı var. Yəni, bir dəfə mən özüm fars dilini mükəmməl bilsəm də o əsəri çətinliyi ilə oxuyuram. Demək, çox maraqlı təsnifat verir, varlığı insanın iradə və istəyinə bağlı olmayan şeylər var. Deyir, varlıq iki cürdür ümumiyyətlə. Hələ elmdən danışmır, diqqət edin. Ümumiyyətlə, varlıq iki cürdür. Bir varlıq var, onun varlığı mənim istəyimə bağlı deyil. Məsələn, meşə, dəniz, günəş, ulduzlar mənim istəyimə bağlı deyil. Təbiət, mən istəməsəm də o var, onu mən yaratmamışam. İnsanın istəyinə bağlı deyil. Bəziləri də insanın istəyinə bağlıdır, iradəsinə bağlıdır. Əgər insan istəməsəydi, o mövcudat yaranmazdı. Deyir ki, birinci sahənin araşdıran, birinci sahəni, birinci varlığı araşdıran elmlərə nəzəri hikmət deyilir. Bir, nəzəri hikmət. Deməli, bu hikmət adı, dostlar, əvvəlcə də demişəm, ümumiyyətlə, bütün elmlərin məcmusunun hamısına hikmət deyilir. Yunan dilində fəlsəfə deyirlər buna. Fəlsəfə. Fəlsəfəni ərəb dilinə hikmət kimi tərcümə edirlər. Hikmət, yəni hər şey, bütün elmlərin məcmusu. Həkim kimi deyirlər? Həkim o şəxsdir ki, bütün elmləri bilir. 12-ci əsrdə Nizami Gəncəviyə Həkim Nizami Gəncəvi ləqəbi verilmişdi. Bu, o deməkdir ki, Nizami Gəncəvi bütün elmlərdə mütəxəssis idi. Bu, çox vacib məqamlardan biridir. Deməli, nəzəri hikmət, bir də praktiki hikmət. İki, əməli və yaxud praktiki
praktiki hikmət. Bunu kim deyir? Bunu Tusi deyir. Nəzəri hikmət hansıdır? O biliklərdir ki, o mövcudat varlıq haqqında biliklərdir ki, o varlıqlar mənim iradəmə, istəyimə, insanın iradəsinə və istəyinə bağlı deyil. Bunlar hansılardır? Bunlar üç dənədir. Bir, metafizika, fəlsəfə, yəni sırf fəlsəfə. İki, riyaziyyat. Üç, təbiət elmləri. Təbiət elmləri. Təbiət elmləri təbiət haqqındadır. Təbiət varlığı mənim iradəmə, istəyimə bağlıdır. Xeyr. Riyaziyyat ədəd haqqındadır. Ədədin varlığı mənim istəyimə bağlıdır. Yəni, insan olmasaydı dünyada ədəd olmayacaqdı, olacaqdı. Metafizikada fəlsəfə, səbəb-nəticə qanunu, məsələn. Bu mənim istəyimə bağlı deyil. Mən olmasaydım da dünyada, insan olmasaydı da səbəb-nəticə qanunu olacaqdı. Fəlsəfi, metafizik qanunlar mənim iradəmə, istəyimə bağlı deyil. Bunların hamısını Tusi izah edir, əxlaq nasili də. İndi gəlirəm praktiki hikmət. Əməli, praktiki. Praktiki hikmət o sahələrə aiddir ki, o sahələrin, bayaq dediyim kimi, varlığı mənim istəyimə bağlıdır. Bunlar hansılardır? Bunlar üç dənədir. Bir, əxlaq. Əxlaq. İki, evin problemləri. Çox maraqlıdır. Ev problemləri. Yəni, evin əxlaqi problemləri. Üç, toplum və dövlət, cəmiyyət və dövlət. Cəmiyyət və dövlət məsələləri. Evin problemlərinə mənzilin tədbiri adım verir. Cəmiyyət və dövlətə Mədinənin, Mədinə yəni şəhər, Mədinənin siyasəti, mədəni elm adı verir. Əxlaq da ki, bu. İndi diqqət edin, dostlar. Bunu iki hissəyə bölə bilərik, bu üç dənəni. Bir, əxlaq fərdi məsələlərə aiddir, fərdi. Bunlar isə ictimaidir. Bu iki dənə isə ictimaidir. Evin problemləri və cəmiyyət və dövlət məsələləri. İctimaidir, diqqət edin. Politologiyada, lap əvvəlində belə bir bəhs var. Siyasət nədir? İnşallah, sentyabrın 15-dən başlayacaq. Orada müxtəlif təriflər var siyasətə. Ən məqbul tərif budur. Siyasət dövlət və vətəndaşlar arasındakı münasibətləri tənzimləyən sahədir. Deməli, dövlətin güc tətbiq etmək imkanları var insanlara qarşı, vətəndaşlara qarşı. Siyasət bu məsələləri əhatə edir. Orada feministlərin bir iradı var. Bu tərifə. Deyirlər ki, əgər bu tərifi versək, onda ailə problemləri siyasətə dəxli yoxdur. Çünki ailənin içində dövlət məsələsi yoxdur, güc məsələsi yoxdur. Onda biz gərək ailə problemlərini siyasi məsələlərdən çıxaraq və bunu etiraz edirlər. Deyirlər ki, niyə görə ailə problemlərini bu qədər mühüm problemlə feministlər etiraz edirlər? Çıxaraq, deməli, siyasət dairəsindən. Çox maraqlıdır. O vaxt, təbii ki, bu Farabidə də vardı bu təsnifat, belə bir şeylər. Deməli, o vaxt, bu cür təsnifat, Nəsrəddin Tusi təkcə deyil, evin problemləri, bu da ailənin problemləri də ümumi hikmətin əsas hissəsindən biri kimi təqdim edilir. İndi bunu başa düşdük. Bunu mən indi silirəm, indi keçirik növbəti bəhsə. Ümidvaram ki, bunu öyrəndik, dəyərli dostlar. İndi keçirik bu böyük nəhəng filosofun digər fikirlərinə. Ailə sırf bir neçə nəfərin bir evdə yaşaması deyil. Baxın, gəlirik, fərdi məsələ, yəni əxlaq bir cümlə deyim, keçim bir cümlə. Baxın, dostlar, Aristoteldən başlayan ənənədir, İslam dünyasında da davam edib,
Orta əsrlər Avropasında bir qədər fərqli formada davam edib, lakin 17-ci əsrdən sonra əxlaqa bu baxış tamamilə dəyişib. Nə baxışdır bu? Hansı ki 17-ci əsr Avropasından sonra dəyişib. Əxlaq Aristoteldən başlayaraq daxili məsələdir. Fərdin, insanın daxili məsələsidir, problemləridir. Məsələn, daxilən sən paxılsan, bu əxlaq məsələsinə aiddir. Bu da hikmət, praktiki hikmətdə bəhs olur. Həmin o əxlaq bölümündə. Fərd hər bir insanın tək-tək özünə aiddir. İctimai məsələ deyil. Sən daxilən lovğasan. Gəlir bunu araşdırır ki, sən niyə lovğasan? Bunun müalicəsi necədir? Bu xəstəlikdir, yoxsa xəstəlik deyil? Təbii ki, əxlaqda deyilir ki, xəstəlikdir. Sən daxilən təvazökar olmalısan. Aydındır, bunlar insanın daxili psixoloji, nəfsani problemləridir. 17-ci əsrdən sonra isə, ümumiyyətlə, əxlaqa bu cür baxış dəyişdi. Sən maraqlı deyil sistem üçün, dövlət üçün, ümumiyyətlə, fəlsəfi baxış üçün. Sən daxilən necə adamsan? Sən daxilən paxıl adamsan. Bir dəfə bəhs eləmişik. Daxilən paxıl adamsan, ol. Əgər zahirən insanlarla bunu biruzə vermirsənsə insanlara qarşı, onun üçün pis adam deyirsən. Ümumiyyətlə, sənin pis adam, yaxşı adam olmağın burada söz konusu deyil, türklər demişsin, aydındır. Sən daxilən lovğa adamsan, amma insanlarla münasibətdə bunu bildirmirsən. Və yaxud bildirirsən. Lab, insanlarla münasibətdə də bildirirsən, amma qanuna zidd bir hərəkət eləmirsən. Qırmızı ışığında keçmirsən, dövlətin vergisini vaxtı-vaxtında verirsən. Sən pis adam deyilsən. Aydındır. Əxlaqa baxış dəyişdi 17-ci əsrdən sonra. Amma bu orta əsrlər dövrüdür, tusidir. Burada yenə də əxlaq öz məqamında qalır, əhəmiyyətində qalır. İndi gəlirik ailə və dövlət məsələlərinə. Ailə və dövlət. Baxın, dostlar. Mən vaxtı da bir dənə baxım. 1-3-4 dəqiqəmiz var. Baxın, bir mühüm məqam. Deyir ki, ailə və dövlət, dövlət burada toplum, cəmiyyət, hər ikisi bir yerdə gedir. Sırf bir neçə nəfərin bir yerdə yaşaması deyil. Bir neçə nəfər bir evin, bir damın altında yaşasın, lap bunlar ər-arvad olsunlar. Lap bunlar, nə bilim, ata-övlad, ana-övlad bioloji baxımdan bu münasibətdə olsun. Amma bunların müştərək hədəfləri, məqsədləri yoxdursa, müştərək həyat qayələri yoxdursa, bu ailə deyil. Bu sadəcə bir neçə nəfərin bir yerə toplanmasıdır. Oğul atanı saymır, nə bilim, qız ananı saymır, nə bilim, ata övladı saymır və s. və ilaxır. Yəni, bu ailə deyil. Nəzərdə tutulan ailə və onun funksiyası, Tusi deyir, bu, o vaxt olur ki, burada bir növ həmkarlıq olsun, bir növ, indi gələcək o məsələyə, həmkarlıq olsun, bir növ vahid müştərək bir məqsəd olsun. Hamı bir tərəfə baxsın. Bu, dövlət və cəmiyyətdə də belədir. Cəmiyyət o deyil ki, 100 min nəfər və yaxud 1 milyon nəfər, 100 milyon nəfər bir yerdə yaşasın. Xeyr, əgər onların hamısının vahid bir ideologiyası, ideyası yoxdursa, o dövlət deyil. Demişəm bunu dəfələrlə, təzədən təşrarlayayım. 2012-ci il idi, Amerikaya səfərim vardı, viza almağa getmişdim səfirliyə. Bir 5 dəqiqə orada gözləməliydik, bizi konsul qəbul etsin. Orada bir video rolik göstərirdilər. Amerikada yaşayan müxtəlif vətəndaşların, qara dərli, ağ dərli, nə bilim, sarı dərli, onları göstərirdilər video rolikdə və hamısına yaxınlaşdırırdı kadrda. Hamısı gülər üzvə deyirdi ki, I am American. Bu nə deməkdir? Mən Amerikalıyam. Yəni, mən İspaniyadan da köçüb gəlsəm, Afrikadan da köçüb gəlsəm, nə bilim, haradan da köçüb gəlsəm, mən indi sivil olaraq Amerika vətəndaşıyam. Bax, buna deyirlər cəmiyyət, toplum, aydındır, vahid bir
ideologiya ətrafında toplanır və Tusi də buna işarə edir. Bu bir məsələ. İkinci, baxın dostlar, 19-cu əsrdə sosiologiya yarandı. Auguste Comte tərəfindən, fransız. Auguste Comte, Emile Durkheim'in də adını çəkəcəm və Karl Marx. Bunlara sosiologiyanın klassikləri deyilir. Yəni, 19-cu əsrdə yarandı. İlk sosioloqlar bunlardır. Sosiologiya elminin yaranmasının birinci şərti budur. İlk şərti budur ki, biz cəmiyyəti əlahiddə ayrı bir şəxs kimi qəbul edək. Bu nə deməkdir? Biz sosioloji dərsində bunu geniş izah etmişik. O dərslərdə iştirak edən dostlar bilərlər, yenidən o dərsləri inşallah qaydacaq. Yəni o akademik dərslərimizdə. Bu nə deməkdir? Baxın, əgər bir şəhərin, bir ölkənin 10 milyon əhalisi varsa, sosiologiya deyir ki, burada bir 10 milyon birinci adam da var. O nədir? O, ümumi toplumdur. Onun da başqa bir xarakteri var. 10 milyon insanın ayrı-ayrılıqda bir xarakteri var, psixologiyası var. 10 milyon birinci nəhəng adam həmin o 10 milyonun məcmusudur. Onun da ayrıca bir xarakteri var, psixologiyası var. Həmin toplumun 10 milyon birinci adamın psixologiyasını, xarakterini, davranışını öyrənən sahəyə deyirlər sosiologiya. İndi bu 19-cu əsrdən başladı. 13-cü əsrdə Nəsrəddin Tusidə bu var. Əxlaq Nasirdə mən qeyd eləmişəm. Nə deyir? Yəni, Tusi də təkid edir ki, cəmiyyət ayrıca bir şəxsiyyətdir. Onun özünün bir xarakteri var. Onun özünün bir təsir dairəsi var. Onun özünün bir funksiyası var. Fərdlərin funksiyası deyil, ayrı-ayrı insanların funksiyası deyil. O özü bir əlahiddə adamdır. Bi hokmi anki hər mürəkkəbira hokmi və xasiyyəti və heyəti cədid buvəd ictimaniz çəninəs. Deyir, mən qısaltdım biraz. Deyir, hər mürəkkəbin, yəni hər bir toplumun, nədənsə mürəkkəb, yəni bir yerə toplanan şeyin mütləqdir ki, bir təzə bir xasiyyəti var, təzə bir qanunu var, təzə bir forması və şəxsiyyəti var. Cəmiyyət də belə də əzizim deyir. Onun da təzə bir funksiyası var, şəxsiyyəti var. Aydındır. İndi diqqət edin. Toplumun yaranmasına zərurət yaradan səbəblər. İndi sual. Bunlar hamısı Əxlaq Nasirdə bəhs olunur. Sual. Niyə görə insanlar bir araya toplanırlar mütləq? Buna zərurət yaradan səbəblər nədir? Yəni, toplum ayrı-ayrılıqda yaşaya bilməz insanlar. Niyə görə bir yerə toplanırlar, kənd təşkil edirlər, şəhər təşkil edirlər, ölkə təşkil edirlər. Deyir, bunun üç dənə səbəbi var. Bir, insanlar tək-tək yaşayanda onlar bioloji, fizioloji ehtiyaclarını təmin edə bilmirlər. Məsələn, ev, paltar, silah, yemək və bu kimi şeylər. Bu kimi ehtiyaclarını tək-tək yaşayanda təmin edə bilmirlər. Elə ki, bir yerdə gəlirlər, toplaşırlar. Biri çörək pişirir, biri nə bilim paltar tikir, biri nə bilim filan işi görür və toplum beləcə bir-birin vasitəsilə dolanırlar. Bu birinci. İkinci, insan kamilliyə can atan varlıqdır zatən. Bütün insanlar psixoloji olaraq zatən daxilən kamilliyə can atırlar, bütövləşməyə can atırlar. Bu bir. Və kamillik o zaman formalaşır, həyata keçir ki, insan toplumda yaşasın, tək yox. Niyə? Niyə? Deyir, əzizim, insan nə vaxt kamilləşir, nə vaxt kamilliyə doğru gedir? Demir, amma tam kamil insan olur, yox. Bu yolda addımlayır. O vaxt ki, o
əxlaqi fəzilətlərini təkmilləşdirir. Məsələn, təvazökar insanda bunu biraz da təkmilləşdirir. Məsələn, sevirsə bunu biraz da təkmilləşdirir. Başqalarına qarşı məhəbbəti varsa bunu da biraz da təkmilləşdirir və s. Əxlaqi fəzilətlərini təkmilləşdirir. Digər tərəfdən, əxlaqi rəzilətlərini də, yəni pis xüsusiyyətləri də özündən uzaqlaşdırmağa başlayır. Məsələn, lovğalıq etmir, misal üçün paxıllıq etmir və s. və ilaxır. Başqasına təcavüz etmir və s. və ilaxır. İndi sual, əgər insan tək yaşasa, bu əxlaqi fəzilətləri hardan təkmilləşdirəcək? Mən kimə qarşı təvazökar olum? Mən tək yaşayıramsa. Gələ bir adam olsun ki, mən ona qarşı təvazökar olum, əxlaqi baxımdan təkmilləşim də. Və yaxud tək yaşayıramsa, mən kimə qarşı lovğa olmuyum? Yəni, lovğalıq etmeyim ki, təkmilləşim, kamilləşim. Heç kim yoxdur ki, divara, kimə, boş havaya. Ona görə, insanların kamilləşməsi üçün mütləq toplumda yaşaması labüddür və üçüncü, insan təbiyyətcə ünsiyyətə meyillidir. Üçüncü səbəb də budur insanları bir araya gətirən üçüncü amil. İnsan daxilən təbiyyətcə ünsiyyətə meyillidir. İnsanın təkliyə çəkilməsi, inzivaya çəkilməsi, ünsiyyətdən qaçması onun təbiyyətinə ziddir. İnsan o vaxt özü olur ki, təbii olaraq özü olur ki, o başqaları ilə ünsiyyətdə olsun. Bugünlük bu qədər, amma TUSİ haqqında söhbətlərimiz bitmədi. İnşallah gələn həftə bu bəhs davam edəcək. Bundan sonra üçüncü günlər çalışacaq ki, fasilə verilməsin. Çünki yay aylarında bir qədər fasilə düşdü. Bu bəhslərimiz davam edəcək. İnşallah TUSİ-dən sonra biz İbn Xaldun haqqında danışacağıq və yavaş-yavaş orta əsrlər müsəlman dünyası haqqında söhbətlərimiz tamamlanacaq. Keçəcək 17-ci əsr Avropa siyasi ictimai düşüncəsini və tarixini davam etdirməyə. Bir istəkan çay tök içim, şirin olsun, acı olsun, anam mənim anam olsun, bacın mənim bacım olsun. Ev tikdik uçulan deyil, bir kimsə uçuran deyil, bəxtimiz açılan deyil, qapımızı açan olsun. Bilən hanım mən biləni, demədim mindən birini, nəğmələrin ən şirini dilimin altında qaldı. Ağarmaz saçım qarası, ölürəm anam balası, alnıma yazılan yazı dilimin altında qaldı. Təşəkkür edirəm dostlar, diqqətinizə görə.